Salam. Mənim adım Nailədir. 22 yaşım var. İlk kitabımı birlikte yazırıq. Bölüm 17. Keçən bölümdə də demişdim. Artıq 56 min söz yazmışıq birlikte. Ayava səsim yenə batır. Və bu günləri başlayırıq. Bugünkü zamanla, yəni ki artıq bayaq bu günə qədər olanların hamısı keçmişdən indiyə gələn zaman idi. Artıq indidən sonrakına gedirik. Və bütün hadisələrin açıldığı vaxtı. İndi timerə başladıram. Başlatdım. İndi yazmağa başlayıram. Görək nə qədər söz yazacağıq. Yeni bölüm açaq. Bu arada indiyə qədər olan bölüm sayısı 43. 44. 44'dür. Hə. 44. Değilmiş. 43. 43 bölüm yazmışıq indiyə qədər. Belə az görsənə bilər, amma qəti az deyil. Hardasa 300-ə yaxın səhifə yazmışıq. Elə belə deyil, yəni. İndi isə davamlı yazacağıq. Görə nədir gedəcək? Heç bir fikrim yox da. Nəysə, yazıram. Başlayırıq. Bir qonağım var. Duman. Dino. Gel bir anda oturup düz ayağım üstünde. Yazmamın için daha böyle bir motive. Ayo, yaramaz seni. Yaramaz seni. Ne dedi otur be. Neyse, biraz da ona bakarak yazıram. Böyle bir şirin bir şey varken kucağımda nece odaklanayım ben? Nece? Böyle bir şirin bir şey varken nece ben konsantre olayım? Bir şey danışmamdan narahat oldum. Artık 1 saatte yazıram. Hatta 1 saat 13 dakika olub. Dəqiqanı niyə belə deyirəm bilmirəm. Bizim ləhcədə elə bir söz də yoxdur. Nə qədər düzəltməyə çalışsam da çalışıram. Bir də baxıram, dəqiqə deyirəm, nə deyirəm, heç özüm də bilmirəm nə dediyimi. Nəysə, hələ heç 1000 söz yazmamışam. Çünki həm bu şirin şey ayağımın altındadır, həm də ki qəşəng şeylər yazıram. Qəşəng şeylər də yazanda nə olur? Biraz vaxt alır. 556 söz yazmışam. Maraqlı hissələrdi, qəşəng hissələrdi. 1000 olduğu vaxtlardı. Və 1000 olaraq da Alpin yanındadır hazırda. Nəysə, yəni yazmağa davam edirik bir yerdə. Nə deyə bilərəm bilmirəm də yəni. Yazırıq. Yazırıq. Yazırıq, Duman. Tamam, burada yatır. 1 saat 47 dəqiqə oldu. Dəqiqə. Deməlim, yeni kimlik. 14 il sonradan başlayır mövzu. 1339 söz yazdım. Şimdi bunu kaydedeceğim. Ve 44. bölümde tamamlandı. 44. bölümü de tamamladığıma göre hələ ki dayanıram. 45. bölümü sonra yazacağım. Bugün vaxt tapdığım ərəfədə dedim yazmağa başlayayım. Onsuz bir yerdə yazacağıq. Bu bölüm burada bitmir. Getməliyəm. Yəni tapa bildiyim aradan 2 saat ərzində yaza bildim. Onsuz da damlaya göl olacaq. Tamamilə böyük bir göl olacaq. Çok güzel bölümlerde yazanda həvəslə yazıram. Yani artık depresif değilim de belə deyək. Normalde yazanda çok depresif hissedirdim. Artık o bölümlerde değilik. Daha yaxşı bölümlerdeyim. Ay da gözlerim çok acı gözlerim. Neyse.
Çox qorxutmayın. Mən indi gedirəm növbəti hissəndə. 1 saniyə sonra yazmağa başlayırıq. Bir 4 gün sonrasından buradayam, həmin gündən 4 gün sonra və mən heç nə yaza bilməmişəm bu 4 gündə. İndi də 30 dəqiqədə 600 söz yazdım. Getmir, yazamıram. Sonluca bağlamalıyam. Yəni əslində bir hadisəm qalıbdı. O da Lunariya dövləti ilə bağlı bir şeylər tapmalıyam. Amma tapa bilmirəm də, yəni orada bir hadisə keçməlidir. O ölkəni boşuna qoymamışam. Yəni o ölkəni qoymaqdakı niyyətim orada öldürülən insanların ruhları ilə əlaqəli bir şeylər eləmək idi. Əslində bunu yazanda belə düşünmüşdüm. Qeyd eləmişəm dəftərimdə ki, bunu belə eləyəcəm. Amma ki ağlıma heç nə gəlmir. Və 4 gündür də bununla cəbəlləşirəm. Ağlıma bir səhnə gəldi, gecə ilə gəldi. Ona görə durdum, tez yazdım ki, o səhnə ağlımdan getməsin. Hansı səhnə ağla gəlirsə, o saniyə yazmalısın, yoxsa unudursan. İndi də o səhnəni yazıb, sonra finala doğru irəliləməliyəm artıq. Bütün kim elədi, bu planı kim eləmişdi və bu planı eləyəndə nələr həmin hissələrdə nələr eləmişdi, onları açıqlamalıyam. Amma ki eləyəmirəm. Edə bilmirəm, nə edəcəm, edə bilmirəm. Saçlarım yağlıdır, ona görə də belə şey taxmışam başıma, yəni evdə belə gəzim. Neyse, yəni qalmışıq belə. Yəni 600 söz də pis deyil, yəni yazmışıq yazmağına, amma ki daha çox yazmaq istəyərdim. Ya artıq fikri necə tapacağımı bilmirəm. İlham gəlmir, fikir gəlmir. Necə tapacağım bilmirəm. Keçən dəfə biraz həyətə zada çıxırdım, oyuna bina gedirdim ki, bəlkə başım qarışar, yeni bir şeylər fikirləşərəm. Hələ ki gəlmir. Yəni başdan getdi də yazmaq istəmirəm, yalandan olmasın deyə də. Ona görə də fikirləşə qalmışam, nə edə bilərəm, o hissəyə nə yaza bilərəm, necə ola bilər. Bizə necə bir şey istəyirəm? Ölülərin orada ölülər məzarlığı kimi bir şey var. Yəni insanlar nümunə olsun deyə ölüləri öldürdükləri insanları ora atıblar. Amma belə məzarlıq eləməyiblər də. Yəni bildiyin düzənliyə insanı atıblar və sümükləri, bədəndən geri qalan şeylər oradadır da. Yəni düzənliyin üzərindədir və cəza olaraq da yəni heç kimin onlara toxunulmaması deyilibdir. Ona görə də elə də qalıblar. Və o əraziyə Viktor və digər uşaqlar, bir də sonradan qardaşı da gələcək, amma ondan əvvəl uşaqlarla Viktor, bir də Alp, bir də Niyana olmalıdır ki, orada nəsə bir kəşfə mi deyim, ya nə bilim, nəsə bir hadisə olmalıdır ki, ora getsinlər, oranı gəzəndə falan başlarına bir şey gəlsin və Viktorun başına bir şey gəlmək istəyəndə o ruhlar Viktoru qorusun. Yəni fikrim budur. Amma ki ideal bir fikir gəlmir ağlıma. Nə qədər şey. Yəni demək olar çox şey eləmişəm, amma getmək, belə məntiqə uyğun bir şeylər olsun istəyirəm. Ona görə də gözləyirəm. Məntiqsiz bir şeylər yazmağı sevmirəm. Başdan getdi olmasın da. Neyse, yəni çox. Gələn nə vaxt yaza bilərdi.